Bakının Pirallağı qəsəbəsində yerləşən Yavər Əliyev adına 235 saylı məktəbin şagirdi həyatını itirib. Doğru Xəbər Azərbaycan xəbər verir ki, 7-ci sinif şagirdi Fərizə Səfdər qızı Əliyeva ötən gün dünyasını dəyişib. Onun xəstəlik səbəbindən öldüyü açıqlanıb. Allah rəhmət eləsin. Türkiyənin Samsun şəhərində Azərbaycanlı tələbə Nicat Kazımlı yol qəzasında həlak olub. Doğru Xəbər Azərbaycan Türkiyə kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, təcili yardım maşını Nicat motosikletlə hərəkətdə olarkən onunla toqquşub. Belə ki, qəzada ağır yaralanmış həmyerlimizin həyatını aparıldığı xəstəxanada edilən müdaxilələrə baxmayaraq xilas etmək mümkün olmayıb. Hadisə ilə bağlı saxlanılan təcili yardım maşınının sürücüsü Şakir isə həbs edilib. Məlumat üçün qeyd edək ki, 19 yaşlı Nicat Kazımlı 19 Mayıs Universitetinin Stomatologiya fakültəsində təhsil alırdı. Allah rəhmət eləsin.